Azərbaycan Respublikasında koronavirus infeksiyasına 256 yeni yoluxma faktı qeyd olunub, 395 nəfər müalicə olaraq sağalıb, analiz nümunələri müsbət çıxan 3 nəfər vəfat edib. İndiyədəki ölkədə ümumilikdə 818.890 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 807.096 nəfər müalicə olaraq sağalıb. Hazırda 1918 aktiv xəstə var. Bu günə qədər 9876 nəfər vəfat edib. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 3388, bugünə qədərsə ümumilikdə 7.206.805 test icra olunub.